Böyük Britaniyanın Pickrells klubunun 33 nəfərlik geniş heyətlə Qarabağ və Şərqi Zəngəzura səfəri başlayıb. Heyət 3 gün Qarabağ və Şərqi Zəngəzurda səfərdə olacaq. 12 ölkədən və 33 nəfərdən ibarət olan səyyahlar qrupunun Qarabağ və Şərqi Zəngəzura 3 günlük səfəri Füzuli aeroportundan başlayıb. Qeyd edim ki, daha sonra qonaqlar birbaşa Şuşa şəhərinə gəlib. Şuşanın mərkəzi meydanına gələn səyyahlar Azərbaycanın tanınmış şəxsiyyətləri Natavan, Bülbül və Üzeyir Hacıbəylinin güllələnmiş heykəllərinə baxıblar. Qonaqlara Şuşa şəhəri, onun işğal dövründəki vəziyyəti və azad olunduqdan sonra görülən işlər barədə məlumat verilib. Səyyahlar Xurşudbanu Natavanın evi, Xan Qızı bulağı və qala divarları ilə tanış olub. Şuşa həbsxanasına da baş çəkiblər. Cıdır düzünə gələn səyyahlar buradan açılan əsrarəngiz mənzərəni seyr ediblər. Bu mənim Azərbaycana ikinci gəlişimdir. Bundan əvvəlki gəlişimdə Bakıda olmuşam. Qarabağda bərpa işləri sürətlə həyata keçirilir. Burada aparılan tikinti məni heyran etdi. Binaların bərpası tarixi üslubda aparılır. İşlər çox sürətlə gedir və mən məmnuniyyətlə bu şəhəri bir daha ziyarət edəcəm. I'm from London, UK. Londondan, Böyük Britaniyadan gəlmişəm. İlk dəfə də Azərbaycandayam. Səyahətimiz bu səfər Füzulidən başladı. Burada aparılan yenidən qurma işlərini görmək çox maraqlıydı. Biz burada inşa olunan yeni aeroportu da gördük. Vaxtilə işğal altında olan ərazilərin belə bərpa olunmasını, yenidən qurulmasını görmək çox gözəldi. Bu, həqiqətən də maraqlıdır. Biz indi Şuşadayıq. Qarabağı görmək çox gözəldi. Qarabağın bərpasında nail olunan irəliləşmələrə heyranam. Burada aparılan tikinti işlərinə qısa müddətdə ciddi nəticələr əldə edilib. Bərpa işlərinin necə irəlilədiyini görmək üçün bir neçə ildən sonra məmnuniyyətlə Qarabağa qayıdacağım. Bura səyahət etmək çox xoşumuza gəlir və mən həyat yoldaşımla bura mütləq yenidən gələcəm. Səyyahlar Ağdam şəhərini də ziyarət edib, işğal dövründə Ermənistanın şəhərdə törətdiyi dağıntılar, eləcə də hazırda aparılan tikinti bərpa işləri ilə tanış olublar. Qonaqlar bərpa edilmiş Ağdam məscidində, Çörək Muzeyi, Dram Teatrının xarabalıqlarında və Şəhidlər Xiyabanında da olublar. Mən Belçikalıyam. Bugün biz Şuşa şəhərində olduq. Şuşaya ilk səfərimi 2022-ci ildə etmişəm. Həmin vaxt çoxlu dağıntılar var idi. Bugün Şuşada yeni tikililəri görmək olduqca heyran edicidir. Biz həmçinin Füzuli və Ağdam şəhərlərində də olduq. 2022-ci illə müqayisədə burada böyük işlər görülüb. Keçmiş məcburi köçkünlərin qısa bir zamanda öz dədə-baba yurdlarına qayıdışını təmin etdiyinə görə Azərbaycan hökumətini alqışlayıram. Dünyanın əsas beynəlxalq səyahətçilər klubları 2020-2024-cü illərdə Qarabağ və Şərqi Zəngəzura 11 dəfə səfər edib. Bu səfərlərdə ümumilikdə 50-dən artıq ölkədən 400 nəfərdən çox dünya miqyaslı beynəlxalq səyyah iştirak edib. Böyük Britaniyanın Pickrells klubunun bu səfəri isə sayıcə 12-cidir. Bu səfərlər işğaldan azad edilmiş ərazilərin Black Tourism çərçivəsində tanıdılması, eyni zamanda aparılan nəhəng quruculuq və bərpa işlərinin nümayişi üçün müstəsna əhəmiyyət daşıyır. Sənan Bəhrəmli, Mədinə Niknəcad, Rüfət Bayramov, Pərvin Muradzadə, ATV Xəbər.